Salam hörmətli izləyicilər, bugün sizə Xırdalanda məktəbə, bağçaya, yola, hər bir yerə yaxın super təmirli Radnoy 3 otaqdan ibarət 120 kvadrat, daxili kvadrat olmaq şərti ilə, haradasa da xarici kvadrat sizə belə deyim 140-130 kvadratdır. Mənzilimizə daxil olduğu bu giriş qapısıdır. Gördüyünüz kimi geniş bir holu var. Tam təmirlidir, istif oldu. Mənzilimizdə mətbəx mebeli var. Kombi və kombinin aparatları var. Deməli, daxil olduqda ilk öncə mən sizə mətbəxi çəkib təqdim edəcəm. Gördüyünüz kimi tam təmirli və mətbəxdən balkona çıxışı var. Super bir mənzildir bu. Gördüyünüz kimi o biri balkonda bu evə aiddir. Mən sizə digər otaqları çəkib təqdim edəcəm. Bu mənzilimizin qonaq otağıdır. Olduqca genişdir. Yəni mənzilimiz çox geniş bir mənzildir və 2 ədəd balkonu var. Tam təmirlidir. Mən sizə sonda qiymətini də deyəcəm. Deməli 13 mərtəbəli binanın 13-cü mərtəbəsidir. Qazı, suyu, işığı, lifti daimidir. Və mənzilimizin, mən buradan çəkib təqdim edirəm, ikinci bir balkonudur. Mənzilimizdə yaşayış olmayıb, hündürlüyü qaydasındadır. Və mən sizə birinci sanitar qovşağın çəkib təqdim edirəm. Bütün aksesuarları quraşdırılıb və çox genişdir. Otaqlarımız, sanuzel, bütün hər yer evdə genişdir. Çox super qiymətli də təklif olunur. Qiymətini sonunda mən sizə izah edəcəm. Və yataq otağını çəkib təqdim edirəm. Gördüyünüz kimi genişdir. Və bu yataq otağında bir sanitar qovşağı da var. Gördüyünüz kimi tam təmirlidir. Və çox gözəl qiymət təklif olunur. 1 kvadratı 800 manat olmaq şərti ilə təklif olunur. Evimiz isə 120 kvadratdır, daxili kvadrat. Və mən sizə 3-cü yataq otağını çəkib təqdim edirəm. Pəncərələrinin qarşısı, baxın, binanın qarşısına baxır. Tam təmirlidir. Hörmətli izləyicilər, sizin də Xırdalanda eviniz, mülkünüz varsa, tez zamanda çəkib satışına nail olarıq. Bizi izlədiyiniz üçün çox sağ olun. Təşəkkür edirik.